Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Avstraliyalı aktrisa Erika Hoy avtomobil qəzası nəticəsində vəfat edib. Axşam az xəbər verir ki, hadisə 26 yaşlı aktrisa aktyorluq məşqindən qayıdarkən baş verib. Onun maşını yük maşınına çırpılıb. Qəzanın ardınca dükkan arxasında əyləşən 38 yaşlı Carly Eileen Richards qaçmağa cəhd göstərib. O polis tərəfindən saxlanılıb və təhlükəli avtomobil idarə etmək, hadisə yerini tərk etməyə cəhdə də daxil olmaqla 3 maddə ilə ittiham olunub. Buna baxmayaraq, Carly hüquq-mühafizə orqanlarına hadisənin təfərrüatlarını verməkdən və maşını idarə edənin özü olduğunu təsdiqləməkdən imtina edib. Maşında aktrisanın əkiz bacısı Liza və sevgilisi də olub. Onlar da xəstəxanaya yerləşdiriblər.